Dostlar, verilişimizi studiyadan devam edirik. Balaca qəhrəmanımızla tanış olduq. İndi isə animasiyadan danışacaq. Ümumiyyətlə, bütün bu cizgi filmləri, animasiyalar bizim həyatımıza təsir edir. Yəni, uşaq vaxtı izlədiyimiz cizgi filmləri bizim gələcək həyatımızda mütləq şəkildə öz əksini tapır. Studiyamızın növbəti qonağı Azan Film Studiyasının nümayəndəsi Sultan Abbasbəylidir. Xoş gəlmişsiniz. Sultan, xoş gəlmişsiniz bir daha. Salamlayırıq sizi. Salam, xoş gördük. Animasiyanın həyatımızdakı rolu nədən ibarətdir? Bəzən baxırıq, deyirik, əşi, cüzgi filmidir, bu cüzgi filmi nə təsir edə bilər ümumiyyətlə uşaqlar, amma əslində elə nə varsa elə o cüzgi filmlərində var. Bəli, tam razı. Ümumiyyətlə, animas sahəsi, animas filmləri bizim həyatımızda böyük rol oynayır. Uşaqlar cüzgi filmə baxırlar, o cüzgi filmlərə qəhrəmana inanırlar və onların gələcək həyatında həmin cüzgi filmləri böyük bir rol oynayır. Ona görə filmlərin cüzgi filmlərində əlaqəsiz rolu burada böyüdür. Bu baxımdan əlbəttə ki, razıyam ki, gələk uşaqlar, valideynlər seçim edərkən cizgi filmlə baxmaqda biraz məsuliyyətli olsunlar. Çünki son zamana bilirik də, qonşu ölkələrdə istesən olan bəzi cizgi filmləri var ki, hansı ki, nəyək qonşu ölkələr, xarici film, cizgi filmləri, onların deməli, uşaqların psixologiyasına agresiya yaradır. Bəli, agresiya yaradır və mənfi təsirlər çox ola bilir. Hətta oradakı obrazları özlərinə kumir seçən uşaqlar da var. Çox gözəldir. Bəli, bunlardan məşhur cizgi film var. Biz bu vaxt danışırıq, Maşa və Ayı var, hamı bildi, sevdik. Çox yaxşı cizgi film idi, dinamikası falan öz yerində. Amma bəzi məqamları var, bəzi bölümləri var ki, o cizgi filmə baxan uşaq da sonda agresiya yaradır. Bu psixologun rəyi. Fikirləşir ki, mən də belə dəcəllik eləyirəm. Niyə də yox? Mən də dağıdım. Nə istəyirəm eləyim? Bu kimi məqamlar ona görə uşaqlarda pis özündə biraz şey olur, uşaq agresiv ola bilir. Yəni, nəzər alsaq ki, onlar hələ uşaqdır, həyata tam dərk etmirlər. Yəni, o cizgi filmdə baş verən hadisələri reallıq kimi qəbul edib, öz həyatlarında da tətbiq edə bilərlər. Tam doğrudur. Bu baxımdan biz film istehsal edəndə psixologların rəylərini də nəzərə alırıq. Azan Film Studiyasında istehsal olan cizgi filmdə bu kimi məqamlarda çox ciddi yanaşırıq və nəzərə çatdırım ki, bizim cizgi filmləri milli üsulda çəkilir. Deməli, hər bir detalında, hər bir görüntüsündə, kadrında biz çalışırıq ki, milliyi təbliğ eləyək uşaq vaxtlarından, balaca tamaşaçılarımıza. Ümumiyyətlə, Azərbaycanda animasiyanın vəziyyəti hansı mərhələdədir? Bugünkü günümüzdə Azərbaycanda animasiya filmləri təəssüf ki, az çəkilir. Amma filmlər çəkilir. Bu o demək deyil ki, ölkədə animasiyası vabşı yoxdur, müasir cizgi filmlər bərbat vəziyyətdir. Düzdür, razılaşmaq lazımdır ki, gələk ki, cizgi filmlər kəmiyyəti çox olsun, keyfiyyət daha da inkişaf eləsin. Bu, həm zaman, deməli, qlobal bir problem kimi sayıla bilər. Amma mən düşünmürəm ki, bu dəqiqə filmlər istehsal olmur. Deməli, Azan Film Studiyasında Mədəniyyət Nazirinin sifarişindən il ərzində 1-2 cizgi filmi istehsal olunur. Bu cizgi filmlərin deməli maraqlı mövzuları özündə bayatım kimi əks etdirir. Və hazırda görüntüləri görürük biz monitorda. Aysan, çox gözəl. Bu cizgi filmin deməli ilk bölümü görürsüz milli geyimdədir. Bizim demək bu xarab papaq taxıb sıçan obrazı, tıqdığı obrazı. Yəni milli dəyərlər aşılanır uşaqlar. Bəli, bəli. Bu cizgi film ilk bölümündə indi izlədiyimiz kanalda mən Dəmir Ağaca gedir. Deməli Leyik rayonunda deməli bizim bir deməli qoruq var. Orada dünyanın ən nadir ağaclanan dəmir ağac bitir. Hansı ki, onun budağı suda batır. Bildiyimiz o ağacların budaqları suda qalır. Bu budağı batır və bu haqda biz balaca tamaşaçılara məlumatlar veririk və möcüzələr axtarırıq. Hər ölkəmizdə olan bir deməli region səfəridir və oradakı maraqlı faktlarla balaca tamaşaçıları və ibtidai belə deyək, hər kəsi məlumatlandırır. İkinci bölüm də artıq istehsaldadır. Və o bölümdə də artıq Qobustana səfər edəcək, tıxdığı özünə yeni dostlar tapacaq. Yəni, hər bölüm amma qısa olur. Biz yəni YouTube-da da görmüşük onları. O qədər də geniş olmur. Hər bölüm, bu qısa serial layihəsidir. Hər bölüm 6-7 dəqiqənin üzrünü əksər etdirir. Bir seriyanın hazırlanması üçün nə qədər zaman sarf olur? Bu, deməli, seriyanın harcısa 5-6-7 aydı çəkə bilir. Bu, aralıq. Ay, hətta. Bəli, ay. 5-6-7 ay. Bəs onda nəzərə alsaq ki, digər ölkələrdə çəkilən animasiyalar, cizgi filmləri trendə düşür, onda onlarda böyük bir komanda çalışır. Bəli, tam razıyam və sözü bu da bir suala gətirib çıxar. Əslində, nəyə yönəldirdim? Kadra. Demək ki, kifayət qədər kadr olmalıdır ki, belə həcmli cizgi filmləri istehsal olunsun. Tam razıyam. Kadr çatmalıdır ki, bugünkü qlobal bir problem sayma olan animasiya sahəsində və bizdə bu sahənin məktəbi yoxdur ki, hansı ki kadrlar yetişsin. Amma bir dənə məsələ var ki, bizim olan kadrla biz deyirik 6 ay istehsal edirik, biz bundan paralel başqa cizgi filmi də istehsal edirik Azan Film Studiyasında. Və bizim potensialımız imkan verir ki, hal-hazırki kadrlarla çoxlu film istehsal edirik. Yəni bu o deməkdir ki, biz 6 ay bunu çəkiriksə, yəni başqa film, biz eyni anda... Bəs mane olan nədir? Yəni bu filmdə müəyyən istehsal mərhələsi var. Məsələn, animatlar,
birinci istehsalan qabaqki mərhələ var, modeling mərhələsi var, rig mərhələsi var. Bunların deməli müəyyən zamanda bizdə boşluqlar yaranması, biz başqa layihələr işləyə bilərik. Yəni eyni anda bu hal-hazırda ki potensialımız imkan verir ki biz bir neçə cüzgü film istehsal edək. Amma bəs niyə istehsal olunmur onda? Yəni gərək ki deməli aidiyyatı qurumlar, misal üçün Mədəniyyət Nazirliyi sağ olsun bizə deməli maliyyə ayrılır və filmlər səs olunur, amma bu tək Mədəniyyət Nazirliyi yox, digər özəl qurumlar da buna maraq göstərməlidir. Bəlkə özəl qurumların diqqətini cəlb edə bilmirsiniz. O da olar, amma biz kommersiya çaxları hazırlayırıq. Yəni mən onunla nəyə görə razılaşmaya bilərəm sizdən? Çünki deməli bu dəqiqə kommersiya çaxları hazırlayırıq, reklam rolikləri hazırlayırıq. Deməli böyük əksəriyyət bizim qazancımızın əslində əksəriyyəti ondadır. Yəni şəxsən mən öz həyatımda bir gün öz belə maddi durumu reklam çarxlarından tənzimləyirəm. Çünki bu animasiya filmləri az istehsal olunur. Yəni il ərzində bir cizgi film istehsal olmaq aslında azdır. Yəni bu bizim mən ona görə reklam çarxlarından qazanc əldə edir artıq animatorlar. Amma biz onları reklam çarxı biz cizgi kimi çəkə bilərik. Yəni biz mən misal üçün bilsəm ki mənim qazancım animasiya məndən daha çoxdur. Mən artıq reklam çarxı. Yəni digər ölkələr buna canlı nümunədir. Onlar milyonlarla gəlir əldə edə bilirlər cizgi filmlərlə. Əlbəttə, deməli bizim izlədiyimiz Hollywood filmləri mən heç istəmirəm. Götürək elə Marshall və Ayna onun büdcəsi demə 100 minlərlə büdcəsi var. Yəni o böyük maştablı filmlərdir. Hansı ki biz də o cür yanaşıb qazanc əldə edə bilərik. Əlbəttə ki tam metrajlı animasiya filmi ölkəmizdə istehsal olunmayıb. Yəni bugünkü gün demək çox təəssüf ki Azərbaycanda hələ tam metrajlı cizgi film yoxdur ki. Yəni kinoteatrlarda bədii filmləri görürük, amma vurğuladığınız kimi hər hansı bir cizgi filmin ümumiyyətlə animasiyanı sırf olaraq bir saatı əhatə edən ən azından görməmişik. Bəli. Sultan vurğuladınız ki kadr qıtlığı var, məktəbi yoxdur. Bəs siz özünüz və sizlə bərabər çalışan komanda üzvləri harda öyrəniblər bunu? Aha, çox gözəl sualdır. Deməli mən özüm deməli bu dəqiqə belə bir dövrdür ki deməli internet dövrü olduğu üçün YouTube-da və deməli onlayn şəkildə çoxlu bilgilər əldə eləmək olur və proqram təminatı mənimsəməklə, deməli gənc kadrda həvəs varsa, yaradıcılıq duyumu varsa, onu inkişaf elətdirə bilir. Ona görə bugünkü dövrümüzdə məsəl üçün hər hansı bir rəssam və ya rəsmə meyli olan bir insan, bir animator olmaq istəyən bir gənc, o deməli YouTube-la, internetlə öyrənir və bununla bərabər onlayn məktəblər var, xaricdə fəaliyyət göstərir. Rusiyanın özündə, qonşu ölkədə, rus dilində, türk dilində dərslər çoxdur. Onlarla çox gözəl biliklər əldə eləmək ola bilmək. Amma yaxşı olar ki, və mən də özüm necə öyrənmişəm dediniz, mən deməli 17 yaşımdan kinosu ilə çalışıram və Elçin Armi Axundov, deməli burada ona salamlarımı çatdırıram. Biz də çatdırıq salamlarımızı. Elçin müəllim çox sağ olsun ki, deməli, mənə dəstək oldu. O deməli Azan Film Studiyasında mən böyük bir praktika əldə elədim. Bu sahə elə bir sahədir ki, deməli animasiya. Gərək çoxlu işləyəsən, çoxlu rəsim belə də çəkəsən animasiya. Demək ki, kim istəyirsə bu sahə ilə məşğul olsun, gözləməsin ki, nə vaxt məktəbi açılacaq, nə vaxt mən ora qəbul olacağam. Yəni sosial şəbəkə vasitəsilə, yəni müəyyən dərsliklər var, oradan əldə edə bilərlər. Necə ki siz tam gözəldirsiniz və bunu da inkişaf elətdirib artıq Azan Film Studiyasına müraciət edib burada kadr kimi çalışır. Bəlkə də var kimsə. Yəni kimsə bu işi bacarsa sizə müraciət edə bilər. Əlbəttə ki Azan Film deməli səhifəsi var. Facebookda. Orası çox tam rahatlıqla yazıb və elə də olur əslində. Azan Film praktik uşaqlar gəlirlər və onlar deməli bərabər çalışır. Eləsi olur hətta bizlə bərabər işlər hal-hazırda. Yəni kim bacarırsa sizə müraciət etsin. Tam gözəl. Kim bacarırsa, bacarmayanlar mən özüm də hətta mənim şəxsi profilimdə yazırlar uşaqlar və buradan da yaza bilərlər. Nə ki bacardım, izah edəcəksiniz. Bəli, çalışıram ki izah eləyəm və nə qədər ki bu sahə ilə məşğul olan kadr çox olsa bizim keyfiyyətimiz artacaq və bizim keyfiyyətimiz artacaqsa artıq gözəl filmlər silsilə şəklində istehsal edə biləcəyik. Sultan, həqiqətən də həvəslə yanaşırsınız öz işinizə. Yəni, hər kəs bunu bilir, yəni bu sahəyə maraq göstərənlər bilir ki, əgər siz bu potensialla başqa bir işə yönəlsəz, kifayət qədər gəlir əldə edə biləcəksiniz. Amma sizin bu işə olan sevginiz, söhbət Azərbaycan animasiyasından gedir, Azərbaycan kinosundan gedir. O qədər marağınız var ki, bu işi yarımçıq saxlamırsınız. Bəli, mən bir sözə güvətdirəm və çox tam səmimi deyəcəm sizə, yəni bu doğrudan səmimi deyirəm. Deməli, mənə xaricdən təkliflər olur, deməli, Türkiyədən, Rusiyadan, mən tam səmimi deyirəm. Reklam çarxları, iş təkliflər, o ortaq alınan köhnə bir dəsi təklif olmuşdu. Mən isə təmizləm, mən o qədər ki, deməli, milli animasiyamızı inkişaf etdirməyə çalışıram və bu da, bunun üçün belə deyim, mən çox çalışacağım ki, inşallah ki, inkişaf eləsin və mən bir deməli maraqlı və sevindirici bir haldayım ki, bu yaxınlarda, deməli keçən həftədə bizim uşaq və buz cizgi filmi var. Bu YouTube-da 100 min baxış yığıb. Müasir cizgi filmlərimizdə adətən bu rəqəmləri biz görmürük də. Məsələn, xariciləri görürük də. Maşa ayda və filan cizgi böyük kütlə baxır. Uşaq və buza 100 min baxış olub, reklamsız filan və valideynlər rəy yazıb. İnan ki, zəng edirlər mənə, zəng edirlər ki, bəs ayda bu cizgi necə hazırlamışı tanımadığım valideynlər və o qədər fəxr edim ki, mənə bunun fəxr eləməyi, mən belə deyim də, o qədər qürur duyuram ki,
çox çalışıram ki bu sahəni inkişaf etsin və müəyyən uğurlar əldə etmişəm. Mən deməli Azərbaycan Qızıl Pəri deməli peşə mükafatına yaxşı kompüter animasiyasına məsəl qalib olmuşam. Mənim deməli filmim deməli siqaret çəkmə film çəkmə müsabiqəsində 90 kimdən qalibər sırasında olundu və kanallar dayanmış. Siqaret yəni öz yaradıcılığınızı da inkişaf etdirməlisiniz. Bəli, hazırladığınız animasiya ən yaxşı animasiya filmi çəkilib müsabiqələrdə İcra Hakimiyyəti animasiya sənətinin xidmətində göstərdiyim fəaliyyətimə görə mənə mükafatlar verir və bu mükafatlarla mən fəxr edirəm və daim çalışıram ki çox sağ olun ki, dəyərləndirib dəvət edirsiniz verilişlərimizə. Bunun işıqlandırılmağı əslində gözəl bizim üçün həm motivasiyadır əslində və həm də tamaşaçılara bir məlumatdır ki, artıq ölkəmizdə animasiya filmləri çəkilir. Animasiya filminə belə baxmaq olmaz ki, çizgi filmdə uşaqlar üçündür. Əşi, bu balacalar üçündür, multikdə özür istəyirəm, belə şeylərdir. Amma əslində animasiya filmləri, bayaq dedim, kitablar qədər, əlifba kitabı qədər, uşaqların oxuduğu kitabı qədər əhəmiyyətlidir ki, uşaq bəzən mən bunu deyirəm hər dəfə. Uşaq kitab oxumaq qədər animasiya yorulur, cizgi həm əylənir, həm də maariflənir, öyrənir. Ona görə gənc kadrların yetişməyində, ölkəmizə faydalı bir vətəndaş yetişməyində milli animasiya filmlərimizin rolu əvəz olunmazdır. Ona görə mən səslənirəm ki, indidən biz çoxlu cizgi film çəkilməlidir ki, bazı yığılsın. Çünki animasiya filmləri onsuz da gec istehsal olunur. İndən bazı yığılsın ki, biz çoxlu filmlər deməli filmlərlə bağlı tamaşaçılarımızı sevindirək. Biz də inanırıq və bilirik ki, cizgi filmləri istehsal olunacaq, istedadlı gənclərimiz bu təşəbbüsə qoşulacaqlar və nə qədər ki təşəbbüs çox olsa o qədər də maraq çoxalacaq bu sahəyə. Təşəkkür edirik sizə Sultan, çox sağ olun. Mən çox təşəkkür edirəm dəvət etdiyiniz üçün. Çox sağ olun. Sağ olun. Dostlar, bugünkü verilişimiz vasitəsilə animasiyaların, cizgi filmlərinin, ümumiyyətlə uşaq vaxtı əldə etdiyimiz informasiyaların bizim gənclik illərimiz, eləcə də həyatımızın digər mərhələlərinə necə təsir etdiyindən bəhs etdik. Çalışaq ki, elə Azərbaycan animasiyasını da inkişaf etdirək ki, fəxrlə deyək ki, bu cizgi filmi məhz Azərbaycan istehsalıdır. Onda deyim ki, cizgi filmlərini yalnız uşaqlar izləmir elə, biz də müxtəlif yaş kateqoriyasının nümayəndələri izləyirlər. Bugünlük bu qədər dostlar, əhvalınız hər zaman yüksək olsun.